Dostlar, dəyərli izləyicilər, bu günlər Binə qəsəbəsində sizlərə düz yolun qırağında gördüyünüz kimi çox super bir ərazidə 190 nömrəli avtobus yolunun üzərində, dəyərli izləyicilərim, gözəl bir dənə 4 otaqlı, qiyməti 85 min olan həyət evimizin təqdimatına gəlmişik. İnşallah kim bu evi almaq istəsə buyursun, əlaqə saxlasın. Salam değerli Aleyküm assalam. Hoş gördük. Kanalımızın izleyicilerini. Və eləcə də TikTok kanalımızı. Eləcə də TikTok kanalımızın izleyicilerini. Bəli, bax görmüş olduğunuz kimi həyəti, bacası rahat 3 dənə, 4 dənə maşın sığan belə bir geniş garajımız var. Hətta buradan otağa yer verəcəyiniz belə bir gözəl yerimiz var. Geniş değerli izleyicilerimiz. Neynirik evi için təqdimatına keçelim. Əlaqə nömrəmiz 055 570 96 40. 051 558 08 28 Rövşən bəyin əlaqə nömrələri. Çox sağ olun. Təşəkkür edirəm Ayşın xanım. Deməli, bura bizim birinci mərtəbə qarajımız, dəyərli izləyicilərimiz. Gördüyünüz kimi çox gözəl, super, full bir qarajdır. Daxil olacağam Allahın izni ilə evin içini sizlərə göstərəm. Buyurun, keçən evimizin iç hissəsinə inşallah baxağın, dəyərli izləyicilər. Ya Allah, bismillah. Bəli dostlar, burada evimizin iç hissəsidir. Burada evimizin gözəl, geniş, iri mətbəx hissəsi. Dostlar, bura balkonumuz. Yol üstü, marşrut xəttinin üzəri. Gördüyünüz kimi çox səliqəli. Avtobuslarda hər 2 dəqiqədən bir, 1 dəqiqədən bir işləkdir. Dəyərli izləyicilər, gördüyünüz kimi yol qırağıdır. Mətbəximiz iri, geniş, trezor yerinə qədər var. Daxil olağın Allahın izni ilə evin zalına. Bura evimizin zalı geniş, ay mənzərəli belə bir işıqlandırıcı televizor yerinə qədər var. Çox səliqəli iri bir evdir. Evimizin belə bir uşaq otağı, dostlar. Sənədlər fərdi yaşayış üçün verilən çıxarış sərəncamıdır. Hər kəsdə olduğu kimi. Dostlar, bura digər yataq otağıdır. Əlaqə nömrəmizi yeniləyirəm. 051 558 0828 055 570 96 40. Və eləcə də evimizin qiyməti 85 min. Real alıcıya endirim olacaq. Buyurun, əlaqə saxlayın. Allah hər kəsin xeyrini versin. Düşərli olsun, huzurlu olsun, bərəkətli olsun. Amin inşallah. Xeyirlisi Allah'tan dostlar. Zəng eləyin.